Həftəni ortaladıq və indi çərşənbənin nöqtələrini qoymaq vaxtıdır. Sosial şəbəkə fəalı influencer demə Qoq ilə birlikdə üzərində dayanacağımız əsas mövzular bunlardır. Qələbə dövrünün parkı, hədbi qənimətlərin sərgilənməsi kimlərə hansı fikirləri çatdırmaq üçündür? Şəbəkə dövləti yoxsa virtual xalq? Ermənistan prezidenti dolayısı ilə nəyi etiraf edib? Bəla günlərində toy Müxalifət liderinin oğlunun dəbdəbəli toyu Ermənistan reallığına hansı diaqnozu qoymağa əsas verir? Həftə Bakıda Hərbi qənimətlər parkının açılması ilə başladı. Bu park e, yaxud ona açıq səma altında muzey deməyə bəlkə daha doğru olar. Qarabağ münaqişəsindən fərqli bir bucaqdan Azərbaycan dövlətinin qalıb gözü ilə baxışını əks etdirdi. Yəni dünənə qədər biz Qaraqay münaqişəsinə baxanda bir şey gördük, bu gün tamamilə başqa şey görəcəyik. Bu gün bir Azərbaycanlı üçün Qaraqay münaqişəsi artıq ələ keçirilmiş hərbi texnika, fərarilik etməsinlər deyə zəncirlənmiş Erməni əskərləri, tam patlamamış İskəndər M raketləri və sözlə Leopardda gördüyümüz eksponatlar deməkdir. Reallıq və onunla yanaşı təfəkkür dəyişib. Amma öldürülmüş Erməni əskirlərinin dəbilgələrini ocaq asmaq düzgün değildi də, hə? Çünki bir tərəfdən deyirik ki, sülh istəyirik, Ermənlilərlə bir yerdə yaşaya bilərik, amma bir tərəfdən də məhvelədiyimiz Erməni əskirlərinin dəbilgələrini göstəririk. Ziddiyyət yaranır. Məncə əksinə, özü də 180 dərəcə əksinə. Bunlar bir-birini tamamlayırlar. Məntiq görmürəm. Bax, bu gün kimsə faşist Almaniyasını pisləyəndə bu müasir Almanların xətinə dəyirmi? Tutaq ki, 3-cü Reich ilə bağlı filmlər Kitle yazıçılarının dünyanın müxtəlif muzeylərində olan eksponatları müasir Almanı incidirmi? Hmm, məncə yox. Niyə? Çox sadə bir səbəbi var. Çünki bugünkü Almanlar 3-cü Reyx'in bütün mirasından, siyasi və mənəvi irsindən imtina ediblər. Bizim Ermənlərlə münasibətimizdə bu əsas şərt olmalıdır. Onlar miatsum ideologiyasından və Azərbaycan ümumiyyətlə türk torpaqlarına olan bütün iddialarından imtina etməlidilər. Əks halda zətən heç bir sülhdən və qonşuluqdan söhbət gedə bilməyəcək. Hərbi qənimətlər parkı Ermənistanı həm də onu xatırlatmaq üçündü ki, normal dövlət olmaq istəyirsə yeni mərhələyə addlanmalı və 2-ci Qarabağ müharibəsinə qədərki işğalçı Ermənistan dövlətinin bütün siyasi və mənəvi mirasından imtina etməlidir. Həmin parkda sərgilənən bütün eksponatlara ermənilər utanmalı olduqları keçmişləri kimi baxmaq öyrənməlidirlər. Bu mənada həmin park keçdə təkcə Azərbaycan ordusunun gücünü Azərbaycanlılara sərgiləmək üçün deyil, o Ermənistanı xatırlatmaq üçündü ki, dünəni ilə sabahı arasındakı su ayırıcı xətt bax bu parkdan keçməlidir. Ya hər gün buna baxa-baxa alçalmalısan, yenidən blokadada oturub qisas xülyaları qurmağa davam etməlisən ya da bu mərhələyə nöqtə qoyaraq həmin irsdən imtina eləyərək yenilənmiş xalq və dövlət kimi meydana çıxmalısan. Təbiə, Ermənistanın özündə də nisbətən ağıllı başlar anlayırlar ki, gələcəyin xəritəsi olmasa da ən azından kompasını düzəltmək lazımdır. Ötən həftə Ermənistanın prezidenti Arment Sarkisyanın Sputnik Akademiyaya müsahibəsində dedikləri bu baxımdan maraq doğurdu. Rusiya köklü imperiya ənənələri olan nüvə dövləti, Ermənistan böyük potensiala malik balaca ölkədir. Söhbət San Fransiskodan tutmuş Kamberaya qədər bir çox dünya ölkələrinin ictimai-siyasi həyatına yaxşı inteqrasiya olunmuş diasporadan gedir. Bir az da qabağa gedib deyə bilərəm ki, hazırda dünya şəbəkə dövlətlərin ön plana çıxdığı dövrə qədəm qoyur və Ermənistanın da məhz belə dövlət olmaq üçün bütün şansları var. Öz növbəsində Rusiya necə bir Ermənistan görmək istədiyini müəyyənləşdirməlidir. Böyük qardaşdan asılı olan, zəif və müxtəlif təsir qruplarının bir-biri ilə daimi mübarizə apardıqları ölkə, yoxsa bütün resurslardan daha da möhkəmlənmək və nüfuzunu artırmaq üçün istifadə edən güclər Ermənistan. Bu son dərəcə maraqlı mesaj idi. Hər şeydən əvvəl diqqəti çəkən odur ki, Ermənistan prezidenti ölkənin gələcəyini müəyyən edəcək amil kimi Məss və yalnız Rusiyanın ona necə baxmasını götürür. Yəni hər şey Rusiyanın necə düşünməsindən, nə istəməsindən asılıdır. Ermənistanın özünün müstəqil iradəsi ilə gedəcəyi yolu qurmaq istədiyi gələcək modelini seçmək imkanı yoxdur. Bu həqiqətən də o deməkdir ki, ermənilər elə şəbəkə xalqıdırlar. Onlar öz dövlətlərini qulub möhkəmləndirən xalq olmağı bacarmayıblar. Virtual xalq kimi mövcuddular. Şəbəkə dövləti nə deməkdir ələ? Politologiyada təzə termin yaranıb, pəki biz eşitməmişik. Armen Sakisyan hiyləgərlik eliyərək şəbəkə dövləti terminini işlədir, amma şəbəkə dövləti ola bilməz, xalqı ola bilər. Başqa sözlə bu o deməkdir ki, Ermənilərin Cənubi Qafqazda qurmaq istədikləri Ermənistan Respublikası alınmayıb. Bu da dövlət yox, gələcəyi ilə bağlı Rusiyanın qərarlar verdiyi bir ərazidir. Ermənlərin şəbəkə xalqı yox, öz dövlətini ərsəyə gətirilmiş real xalq kimi formalaşmaları isə ilk növbədə Rusiyanın ona necə baxmasından deyil, ermənlərin özlərinin Azərbaycan və Türkiyə ilə münasibətlərini necə qurmalarından asılı olacaq. Hər iki dövlət həqiqətən ermənlərlə olan problemlərə nöqtə qoyub yeni mərhələyə addlamaq istəyirlər. Bu problemlər nə Azərbaycana lazımdır, nə Türkiyəyə, nə də elə Ermənlərin özünə. Və hazırda bütün mühadibələrdən sonra olduğu kimi, doğrudan da yeni mərhələyə addlamaq üçün yaxşı tarixi şans yaranıb. Erməni xalqı öz gələcəyi ilə bağlı sənədlərin üzərində düşünürsə, bu şansı qiymətləndirərək heç vaxt gerçəkləşməyəcək ərazi iddialarından və türk fobiyasından əl çəkib yeni dövlətçilik ideologiyası qurmalıdırlar. Əks halda əgər Rusiyanın regiondakı forpostu kimi qalmağı üstün tutacaqlarsa bir şeyi nəzərə alsınlar. Rusiyalılar da hərz zaman ancaq regionda özünün möhkəmlənməsi siyasətinin vasitəsi kimi baxıb. 200 il əvvəl də belə idi, 100 il əvvəldə, indi də sənə vasitə kimi baxanı etibarlı arxa dayaq kimi qəbul etmək axmaqlıqdır. Rusiyanla Ermənlilərə necə yanaşdığını Rusiya Pərest Aliqan, müxalifətin əsas siması, çiçəklənən Ermənistan partiyasının sədri Qaqiq Sadukyanın bu həftə oğluna çaldırdığı toy çox simvolik şəkildə göstərildi. Həmin toyun erməni sosial şəbəkələrində böyük halqü doğrulması heç də təsadüfi deyildi. Bir ölkədə əsas problem əsir dedikləri şəxslərin qaytarılmasıdısə, müharibədə verilən itkilərin acısı hələ də soyumuyubsa, müxalifətin əsas liderlərindən birinin Nağır dilərədəki kimi dəbdəbəli toy çaldırması nə deməyidi? Yerli medianın yazdığına görə İrəvan səmasında toy atəş fəşanlığı düz 25 dəqiqə davam eləyib. Sosial problemlərin içində boğulan və hələ də yas saxlayan bir ölkədə Rusiyada Peres müxalifət lideri oğlunun toyuna milyonlarla dollar xərcləyirsə, bu deməkdir ki, nə seçicini alır, nə cəmiyyətin münasibətini. Erməni mediası kinayə ilə yazır ki, deyəsən, müharibə vaxtı Azərbaycanı atılmalı olan mermilər Qaqik Sadukyanın oğlunun toyunda fişəng kimi havada partladılıb. Ölkədə yumurta hissə ona görə yoxa çıxıb ki, hamısı 2 mərtəbəli ev hündürlüyündə olan toy tortuna sərf edilibmiş. Buatsada bizim rəmzi hesab etdiyimiz odur ki, Rusiya pədəst aliqarhın və müxalifət liderinin erməni xalqına bu cür münasibəti əslində elə onun arxasında dayanan Rusiyanla münasibətindən fərqlənmir. Hamısı sümüklərin üzərində oynamağa hazırdılar. Erməni xalqı özü bunu başa düşməli və gələcəkdə başqa sümüklərin, başqa rəqs edənlərin ayaqlarının altında qalmasını istəmirsə, Bakıdakı hərbi qənimətlər parkında sərgilənən o dəbil qələrdən imtina etməlidir. O də bilğələri göstərmək qalib tərəf kimi Azərbaycanın haqqıdır. Bu bir növ qələbə estetikasıdır. Çünki əgər biz udusaydıq, məlum deyil, qədim və mədəni xalq nələri, harda, necə göstərəcəydi? Sən heç bilirsən, dünya mediyası bununla bağlı nələr yazır? Hamı bizi pisliyir, vay. Çünki onlar məsələyə düzgün yanaşmırlar. Yanaşmaq istəmirlər. Məqsəd heç də təkçi Azərbaycanın qalıb simasını, gücünü göstərmək deyil. Eyni dərəcədə, bəlkə daha da artıq Ermənistanın o dəbilqələrin içini boş qoyan yanlış ideologiyasını hər gün, hər saat onlara xatırlatmaqdır. Bəli, əvvəlcə cırınayacaqlar. Bəli, onların bütün hislərinə ağı şəkildə toxunacaq. Necə ki toxunub da, amma gec-tez niyə belə oldu? Niyə bizim dəbilqələrimiz orada, Bakıda asılıb sualın üzərində də düşünəcəklərdi və o zaman bu suala verilən on cavabdan biri doğru olsa, bəsdir. Hərbi qənimətlər parkının açılışı zamanı dövlət başçımızın təltif olunan həbslərlə görüşündə etdiyi çıxış əvvəllərindən bir qədər daha sərt və bir qədər daha açıq olması ilə fərqlənir. Həmin fikirlər birinci Qarabağ müharibəsindəki məğlubiyyətimizin səbəblərini təhlil etmək üçün istiqamət göstərir. Məsələn, niyə ermənlər Qarabağ istiqamətində xeyli irəliləyə bildiklər halda, faktiki blokadada qalan Naxçıvanda praktik olaraq keçilməz müqavimətlərə rastlaşmışdılar? Axı, ölkənin böyük hissəsi ilə əlaqələrinin yoxluğu səbəbindən Naxçıvanı işğal etmək əslində daha asan olmalı idi. Və ermənlər bunu ən azı Qarabağdakı dədəc cəhd də göstərmişdilər. Bu həm sübut eləyir ki, onların məqsədi Qaraqabax deyil, ümumiyyətlə geniş mənada işğalçılıq idi. Eyni zamanda ondan xəbər verir ki, ermənilər Azərbaycanın hər tərəfli ilə əlaqəsi kəsilmiş balaca hissəsi ilə bacarmamışdılarsa, bütövlüydə ölkənin özü ilə də heç bacarmazdılar. Dolayısı ilə 1-ci Qaraqabax savaşında bizi məğlub edən ermənilər olmayıb. Naxtivanda Heydər Əliyev blokada şəraitində imkan vermədi ki, ermənilər Naxtivanı işğal altına salsınlar halbu ki dəfələrlə beləcəklər olub və orada gedən sərhəddə şiddətli döyüşlərdə bizim hərbiçilərimiz və bülkü vətəndaşlar sinəsini qabağa verərək öz torpaqlarını müdafiə ediblər məhz Heydər Əliyev faktoru hesabına. Onlar isə buradan Naxçıvana hərbi desant göndərirdilər. Heydər Əliyevi hakimiyyətdən devirsinlər. O vaq daxili qoşurlar komandanı bu gün xarici də gizlənən bir tula. Ora desan göndərirdi. Torpaqlar əldən gedir. Ermənilər kəndlərimizi zəfət edir. Onlar Naxtəvan'da Heydər Əliyevə qarşı mübarizə aparırlar. Xalq cəphəsi musavat xəyanətçiləri onların əməlləridir. Ancaq qortullar heç burnlarını soka bilmədilər. Çünki xalq qalxdı. Dedilər ki, gələn kimi sizi məhkəmədəcəyik burada. Bax Mənə bir şey maraqlıdır ki, hər dəfə Axey musavatdan danışmaqda məqsəd nədir? Onlar onsuz da yox kimidirlər də, niyə cənab prezident hər dəfə onları yata salır? Təəssüf ki, sosial şəbəkədə çox vaxt sual belə qoyulur, məsələnin bu tərəfi qabağdırılır və nəticədə verilən mesaj təhrif edilir. Prezidentin hər dəfə o məsələni xatırlatması boşuna deyil. Ümumiyyətlə, bir dəfəlik bilmək lazımdır ki, dünyanın ən məşhur media orqanlarının əməkdaşlarının son dərəcə tikanlı suallarını sərvas cavablarla susturan, ağzından çıxan hər sözü sanki zərgər tələsi ilə ölçüb-sola dəyən peşəkar diplomat İlham Əliyev nəyi, harda, necə səsləndirməyə əla bilir. Axıcı Müsavat hakimiyyətinin hər dəfə sərt tənqid olunması əsla bununla bağlı deyil ki, Onların bu gün hansısısa nüfuzu var və qalıqlarının dediyi kimi güya prezident onlarla siyasi mübarizə aparır. Qətiyyən bu tənqidlər əsla daxili siyasi mübarizə xarakterli deyil. O, hökumətin qalıqları bugünkü hakimiyyətə zaten rəqib olardı bilməzlər ki, cənab prezident onlarla siyasi mübarizə aparmağa ehtiyac duyusun. Buduğa məqsəd tamamilə başqadır. Əvvəla hər dəfə bunu vurğulamaqla dövlət başçımız göstərir ki, birinci müharibədə yenilən Azərbaycan xalqı deyildi. Qalib gələn isə ermənilər olmayıblar. Əgər onlar hətta o vaxt belə bizdən yüzlü olsaydılar, bunu Naxçıvanda da göstərə bilədilər. Amma göstərə bilmədilər, çünki Naxçıvanda Axeycemüsavat hökumətinin məğlubiyyət siyasəti güdürülmürdü. Və üçüncüsu məni elə gəldirdi ki, bu mesaj daxili auditoriyaya yanaşı, xarici, xüsusilə erməni tərəfə də ünvanlanıb. Hım Necə yəni Erməni tərəfə? Axıca müsavatın Ermənlərə nə daxili var axı? O daxili var ki, Erməni ideologiyasından saxta tarix üzərində qurulduğunu deyəndə ikinci tiqranın dövrünə boylanmaq lazım deyil. O proses günü bu gün də gedir və günümüzdə Ermənlər revanş haqqında düşünülsə səbəb həm də odur ki, 1-ci Qarabağ müharibəsində özlərinin qalib gəldiyini düşünərək elə zənn edirlər, su gələn arxa bir də gələr. Onları başa salmaq lazımdır ki, elə deyil, əslində arxa heç o vaxtda su gəlməmişdi. O vaxtda Azərbaycan xalqını məğlub edən siz deyildiniz və yekə bir nida, məqsəd həm də budur. Tarixə düzgün qiymət verməyi cari siyasi proseslərlə o şəkildə əlaqələndirmək çox yanlışdır. Onda belə çıxır ki, 1918-ci ildə baş verənləri tənqid edəndə də cənab prezident cümhuriyyət hökuməti ilə siyasi mübarizə aparır. Azərbaycan Xalq Cümhuriyyətinin böyük xidmətləri var Azərbaycan xalq qarşısında. Ancaq bir tarixi mal alamamalıyıq. Bilməliyik tarixi. Bilməliyik ki, 1918-20-ci illərdəki Azərbaycan Xalq Cümhuriyyəti fəaliyyət göstərirdi. Müstəqilliyimiz yarımçıq idi. İrəvanı verdik Ermənistan'a. Halbuki buna o vaxt İrəvandan olan nümayəndələr Etiraz edirdilər. Onların səsinə fikir verən olmamışdır. Tam hakimiyyəti təmin edə bilmirdi Azərbaycan xalqın hürriyəti. İngilis generaları burada meydan suluyurdu. Hətta bizim bayrağımızı təsdiq etmək üçün İngilis generalı gərək əmr verəydi. Hər şey necə olub, elə də deməliyik. Saxta tarix uydurmamalıyıq. O qədər bizim üçün saxta tarix uydurmuşlar. Həm Sovet dövründə, həm müstəqilliyin ilk illərində elə biz elə saxta tarixin dirovuna çevrilmişik. Hər şeyi bilməliyik. Kimin tarixdə hansı rolu var və nəticə nədən ibarətdir. Bir şeyi başa düşmək lazımdır ki, İlham Əliyev sadəcə siyasətçi, sadəcə prezident deyil. Onun fəaliyyətinə verdiyimiz daxili siyasi mübarizə mantiqi ilə yanaşmaq yanlışlıqdır. O, öz şübhət eləyib ki, Azərbaycan tarixinə yeni istiqamət verməyi bacaran, buna görə də tarixi qiymətləndirməyə haqqı çatan və bunu Azərbaycan xalqı üçün doğru və ən lazımlı şəkildə eləyən liderdir. Onun sözlərinə, hərəkətlərinə daxili siyasətin prizmasından verilən bütün qiymətlər 100% səhv olacaq. Normalda siyasətçilərin hər bir sözü və əməli qarşıdakı seçki prizmasından qiymətləndirilir. İlham Əliyev isə artıq elə bir mərtəbədədir ki, onu yalnız ən azı qarşıdakı böyük gələcək baxımından dəyərləndirmək lazımdır. Yaxşı. Bəs cənəb prezident niyə açıq demir ki, bizə İskəndər raketini kim atıb? Ə, sən deyəsən lap 50 kəlimə ilə eyni ağıldasan, eh. İndi sən bununla kimi tək girməyə çalışırsan? Əstağfirullah. Heç kimi Siyasətdən və diplomatiyadan elə də başı çıxmayan orta statistik Facebook istifadəçisinin belə düşünməsi bəlkə də normal olardı, amma özünü ən partiya sədri deyib siyasi şərhçiliyə və bloqerliyə iddialı olan adam ən azından birazca daha dərin fikirləşməli də axı. Məsələn, Əli Kərimli ciddi-ciddi yazır ki, <laughs> niyə Azərbaycan rəhbərliyi Almaniyanı tənqid eləyir, amma bu <laughs> da Rusiyanı yox. Burda səhv nədi ki? Maraqlıdır da. Niyə? Nədən qorxuruq? Burda səhv ondadır ki, bu ağılla verilən sualların cavabı yoxdur. Ola da bilməz. Bunlar idmanın iki ayrı-ayrı növüdürlər. Necə? Yəni idmanın iki ayrı növü. Sən nə danışdığını özün orada eşidirsən? Bəli, bəli. Məsələn, sən tennisdə vurulan topa boks fəndi ilə cavab verə bilməzsən. Yaхуд futbolda penalti zərbəsini tennis raketkası ilə qaytarmaq olmaz. Beyinlə niyə Azərbaycan hakimiyyəti Almaniyanı açıq tənqid edir, Rusiyanı yox sualına? Bu sualı qoyan ağlın meydanında, həmin düşüncənin səviyyəsində cavab verə bilməzsən. Çünki bu real siyasətli, diplomatia sferasında ciddi düşünən bir beynin ortaya çıxartdığı sual deyil. Bu məhz Facebook auditoriyasının hislərini qıdıqlamaq istiqamətində düşünən başın istehsal etdiyi psevdo arqumentdir. Pa Əsuri əl siyaset, real, real diplomatiya dediyin necə olur? Ki? Biraz başqa cür olur. Məsələn, cənab prezidentin hərbi qənimətlər parkındakı çıxışında dediyi bir fikrə diqqət yetirək. Müharibə gedə-gedə bizə qarşı sanksiyalar tətbiq etmək istəyirlər. Biz öz torpağımızda vururuq. Biz öz ərazi bütövlüyünü bərpa edirik. Bizə qarşı sanksiyaları tətbiq etmək ədalətsizlikdir, vicdansızlıqdır. Kimiyə bunu təşkil edən, Miq qrupuna həmsədrlik edən ölkələr, kim bunun qarşısını aldı? Bizə dost olan ölkələr. Qoşulmama hərəkətinin üzv olan ölkələr. Çünki biz qoşulmama hərəkətinin sədri kimi özümüzü ləyaqətlə aparmışıq. Bu ölkələrə kömək eləmişik. Həm maliyyə yardım eləmişik, humanitar yardım eləmişik. COVID ilə bağlı 30-dan çox ölkəyə humanitar maliyyə yardımı göstərmişik. Onların maraqlarını müdafiə etmişik və onlar da öz növbəsində bizə dəstək verdilər. Düzdür, hər hansı bir qətnamə qəbul olunsaydı belə bizi dayandıra bilməzdi. Heç kim və heç nə bizi dayandıra bilməzdir. Sir deyil ki, Ermənistan Qara Qabağ məsələsinin hələ bitmədiyini iddia eləyir və deyir ki, Onun statusu atəti Minsk qrupu çərçivəsində müzakirə olunmalıdır. Amma Azərbaycan prezidenti bildirir ki, torpaqlarımızı işğaldan azad eləyərkən Minsk qrupuna həmsədirlik edən ölkələrdən vicdansızlıq görmüşük. Vəssalam, artıq heç nə deyilmir, amma bu fikrin deyilməyən hissəsinə də qulaq asmaq lazımdır axı. O da budur. Əgər biz Minsk qrupunun həmsədirlərindən vicdansızlıq görmüşüksə, demək o format bizim üçün bitib. Daha biz onlarla heç nəyi müzakirə eləyə bilmədi. Dolasıylə Qarabağın statusu deyilən məsələnin müzakirəsi üçün hansısa format da yoxdur. Yoxdusa deməli bizim üçün o məsələnin özü də mövcud deyil. Ermənistan isə nə istəyir, qoy danışsın. Deyilən hər bir sözün böyük həyəc və reaksiyalar doğurduğu indiki həssas mərhələdə lazım olan mesajları verməyin öz qaydası var. Azərbaycan prezidenti bunu bilir və peşəkar səviyyədə edir. Ölkə üçün düzgün və doğru olan, nə edilməlidirsə Hamısı edilir və ediləcək. Sadəcə səbirli və möhkəm olmaq lazımdır. Möhkəm olun.